Azərqaz İstehsalat Birliği ölkə ərazisində əhali və qeyri-əhali abonent qrupu ilə müvafiq müqavilə imzalamaqla təbii qazın alqı çatqısını həyata keçirir. Yəni, birliyimiz digər hər hansı bir ödənişdə xidmət həyata keçirmir. Abonentlərimiz də sərfiyyata görə ödənişlərini onlayn portallarda, ödəniş terminallarında, bank və poçt məntəqələrində həyata keçirə bilərlər. O ki, qaldı qaz xətlərinin yerinin dəyişdirilməsi, fərdi qazlaşma kimi işlərin tənzimlənməsi, bunları Azərqaz İstehsalat Birliyi deyil, vətəndaşlar lisenziyası, xüsusi icazəsi olan tikinti təşkilatları ilə müvafiq müqavilələri bağlamaqla həyata keçirə bilərlər və bu işə Azərqaz İstehsalat Birliyi hər hansı bir müdaxilə etmir. Birliyimiz ölkə ərazisində dövlət proqramları əsasında yaşayış məntəqələrinin dövlət vəsaiti hesabına qazlaşmasını həyata keçirir. Və bundan başqa bəzi sosial layihələr də olur ki, məsələn, az təminatlı ailələr, vətən müharibəsinin iştirakçısı olan qazilərimiz, şəhid ailələrinin müraciətlərini təmin edirik. Bunları öz daxili imkanlarımız hesabına həyata keçiririk. Və bir də vətəndaş qrupları şəklində müraciətlər olur ki, məsələn, onların da əsasında artıq bu ildən biz xeyli belə müraciətləri qəbul etmişik. Küçə xətlərinin də çəkilməsini öz deməli daxili imkanlarımız hesabına tənzimləyirik. Abonentlərdən xahiş edirik ki, Azərqaz İstehsalat Birliyinin əməkdaşlarına hər hansı bir ödəniş etməsinlər. Onların da sizdən hansısa bir ödəniş tələb etməyə ixtiyarları yoxdur, belə bir səlahiyyətləri yoxdur. Əgər siz hansısa bir dələduzluq faktı ilə qarşılaşarsınızsa, xahiş edirik ki, dərhal bizim 104-185 sayılı çağrı mərkəzinə müraciət edəsiniz. Bundan başqa müraciətinizi ünvanlaya bilərsiniz Baş Prokuror yanında Korrupsiya Qarşı Mübarizə Baş İdarəsinin 161 sayılı qaynar xəttinə.